Bağışlayan və mərhiban Allahın adı ilə. 12-ci fəsil. İmam Sadiq əleyhissalam. İmam Səcdəd əleyhissalamın və İmam Baqir əleyhissalamın çoxlu fəaliyyətləri nəticəsində vəziyyət peyğəmbər ailəsinin xeyrinə çox dəyişmişdi. Mən qısaca İmam Baqir əleyhissalamın və İmam Sadiq əleyhissalamın planını açıqlamaq istəyirəm. O zaman bu sirri idi. Eşitmisiniz ki, deyirlər məsələn Cəbir ibn Yezid Cövfi sir sahiblərindən idi dərdilər ki, Allah bizim sirimizi açan şəxsə lənət eləsin və s. İndi mənim söyləmək istədiyim də həmin sirlərdəndir, lakin bu gün bunu açmağın heç eyb yoxdur, hətta imamın nə etmək istədiyini bilmək üçün vacibdir də. İmam Sadiq əleyhissəlamın planı bu idi ki, İmam Baqir əleyhissəlamın vəfatından sonra qiyam edib Bənu Əməyyə hakimətini devrilsin. O zaman Bənu Əməyyə rejimi olduqca zəif idi. İmam Sadiq əleyhissəlamın qurduğu Şiə şəbəkəsi Xorasana Cəyye, İsvahana, İraqı, Hicaza, Misirə, Mərakeşə və digər müsəlman bölgələrinə yayılmışdı. Onların hamısı Mədinəyə toplaşmalı, İmam Şama yürücəltməli, Şam hökumətini devirib öz xilafət bayrağını ucaltmalı və Mədinəyə gələrək peyğəmbər hökuməti qurmalı idi. İmam Sadiqə əl-İslamın planı buydu. Buna görə də İmam Baqirə əl-İslamın son günlərində Məhəmməd sallallahu əleyhi və alihi və səlləmin ailəsinin qiyamçı haqqında söhbət düşəndə İmam Sadiqə əl-İslama baxıb buyurdu ki, qiyamçı budur. Bildiyiniz kimi Məhəmməd sallallahu alayhi və alihi və sallam ailəsinin qiyamçısı sözü ümumi addır. Yalnız 12-ci İmama məxsus deyil. Dövrümüzün imamı Məhəmməd sallallahu alayhi və alihi və sallam ailəsinin son qiyamçısıdır. Amma bu ailənin istər qələbə çalan, istərsə də qalib gəlməyən bütün imamları Məhəmməd sallallahu alayhi və alihi və sallam ailəsinin qiyamçılarıdır. Rəvayətlərdə deyilir ki, bizim qiyamçımız Qiyam edəndə filan işləri görəcək, rifah yaradacaq, ədaləti bərqara edəcək və s. O zaman bu sözlərdə məqsəd 12-ci imam değildi. Məqsəd buydu ki, haqq və ədalət hakimiyyətini qurmalı olan şəxs qiyam edəndə bu işləri görəcək. Həqiqətən də elə idi. O zaman İmam Sadiq əleyhissalam Məhəmməd sallallahu alayhi və ali və sallam ailəsinin qiyamçısı olmalı idi. O belə bir vəziyyətdə imamətə çatdı. İmam Sadiq əleyhissalam mübarizə, elm və təşkilat adamı idi. Onun elmə adam olmasını hamını çox eşitmisiniz. İmam Sadiq elə İslamın dəstləri və tədris dairəsi ondan həm öncə, həm də sonra imamların həyatında misilsiz idi. İmam Sadiq elə İslam bir əsrdən artıq müddətdə qərəzli, azğın, yaxud cahil insanlar tərəfindən təhrif olunmuş bütün düzgün İslam sözlərini və əsl Quran təlimlərini düzgün formada bəyan etdi və bu düşmənin qorxuya düşməsinə səbəb oldu. Siz bunlara eşitmisiniz, amma onun mübarizə adam olmasını az eşitmisiniz. İmam Sadiqə ilə İslam geniş və müntəzəm bir mübarizə ilə məşğul idi. Hakimətə gəlmək, İslam və Əl-Əl-İslam hökuməti qurmaq üçün mübarizə aparırdı. Əməvləri devirib onun yerinə əsl İslam hökuməti, Əl-Əl-İslam hökuməti qurmağa çalışırdı. İmam Sadiqə ilə İslamın həyatına diqqətlə müdaxilə edənlərə bu aydındır. Çoxlarının ümumiylə eşitmədiyi üçüncü məsələ isə onun təşkilat adam olmasıdır. İmam Sadiq əl-Əslam uzaq Xurasandan və Orta Asiyadan şimalı Afrikaya qədər İslam dünyasında Əl-Əl-Əslam hökumətinin tərəfdarlarından ibarət böyük bir təşkilat yaratmışdı. Təşkilat nə demək idi? Yəni İmam Sadiq əl-Əslam xalqın bilməsi lazım olan hər bir sözü bütün İslam dünyasında olan nümayəndələri vasitəsilə xalqa çatdırır və onlar hər yerdən Əl-Əl-Əslam ailəsinin böyük siyasi mübarizəsinə idarə etmək üçün şəriət ödənciləri və büdcə toplayırlar. İmam Sadiq əl-İslamın ardıcılları onun bütün şəhərlərdə olan vəkil və nümayəndələrinə müraciət edir, dini və siyasi vəzifələrini soruşurlar. Siyasi vəzifə də dini vəzifə kimi vacibdir. İtaati vacib olan şəxsin və əmr sahibinin namaz, zəkat, oruc və digər dini fətvaları ilə siyasi fətvaları, cihad, siyasi münasibətlər, ölkə daxili məsələlər və digər sahələrə dair fərmanı eynidir. Onların hamısına tabe olmaq vacibdir. İmam Sadiq əl-Əslam belə bir böyük təşkilat yaratmışdı. Bu təşkilatla və xalqın köməyi ilə Bənu Əməyyə rejiminə qarşı mübarizə aparırdı. İmam Sadiq əl-Əslamun imamlığı çox əhəmiyyətli və öyrədicidir. O 10 il Bənu Əməyyəyə və uzun müddətdə Bənu Abbasa qarşı mübarizə aparırdı. Onun Bənu Əməyyə üzərində qələbəsi qaçılmaz olanda Bəni Abbas fürsətçi bir cərrahan kimi təşəbbüs edaldı və İmam ondan sonra həm Bənu Əməyyə, həm də Bənu Abbasa qarşı mübarizə apardı. Məşhur tarixçi Təbərinin yazdığına görə İmam Sadiq əleyhissalam imamətinin ilk 10 ilində bənu Əmməyə ilə vuruşdu. Bu dövrdə onun mübarizəsi açıq idi. Fəaliyyətində təqiyə və məxfiliy yox idi. Səbəb Əməvi xəlifələrinin başlarının qarışıq olması idi. Onlar İmam Sadiq əleyhissalamla Şiələrlə məşğul olmaq, onları qarşı sərt tədbirlə görə bilmək iqtidarında değildilər. Bu baxımdan məxfi fəaliyyətə ehtiyac qalmırdı. İmam Sadiq əleyhissalam Ərefə günə Ərefata gedib bütün İslam dünyasından, Afrikadan, Orta Şərqdən, Hicazdan, İraqdan, o zamanki İrandan, Xorasanndan, o zamanki Əfqanistandan, Şərqi Türküstandan və digərlərdən gəlmiş izdiham qarşısında çıxış edirdi. Burada bir bomba partlatsan, sanki bütün İslam dünyasında partlatmısan. Bir söz desən, sanki beynəlxalq bir informasiya kanalından demisən. İmam Sadiq əleyhissalam bu izdiham qarşısında açıq şəkildə və rəsmiən elana edirdi ki, ey insanlar, bu gün imam və haqli hakim Cəfər ibnə Məhəmməd əleyhissalamdır. Əbu Cəfər Mənsur deyil. Buna dəlil də söylüyürdü. Kəlamı və əqli dəlildəmirdi. O zaman insanlar da belə əsaslandırmaya həvslə yox idi. Başqa cür əsaslandırırdı. Mənsur Abbasi və digərləri xalqı qanət etmək üçün peyğəmbərin canişi olduqlarını söyləyirdilər. Bir şəcərə düzəldib deyirdilər ki, biz Abbasın övladlarıyıq. Onların iki şəcərləri vardı. Hər dəfə birini dəyiydilər. Bir boy dəyiydilər, biz Peyğəmbərin əmisi Abbasın övladlarıyıq. Peyğəmbərin vəfatından sonra xilafət hüququ Bəni Həşimə məxsus idi və bu qəbilədə hamıdan yaşlı olduğuna görə Abbas xəlifə olmalı idi. Sonra isə xilafət onun övladları olan Bizə çatır. Bu bir əsas idi. Başqa bir şəcərə də düzəldib dedilər ki, biz Əli ibn Abdullah ibn Abbasın övladlarıyıq. Doğru deyirdilər, onlar Əli Abbasın oğulları, nəvələri idilər. Onlar deyirdilər ki, Əli Abbasi Əmirül Möminin Əli ibn Əbi Talib əleyhissəlamın oğlu Məhəmməd Hənəfiyənin şagirdidir. Xilafət peyğəmbərdən Əl-Əl-İslamə, Əl-Əl-İslamdan Məhəmməd Hənəfiyəyə, ondan da Abdullah ibn Abbasın oğlu və bizim babamız olan Əliyə və ondan da bizə çatmışdır. Buna görə də biz xəlifə olmalıyıq. Belə bir şəjərə düzəldirdilər və bu təfəkkür səviyyəsi aşağı olan o zamankı insanları qanəd edirdi. İmam da yuxarıda danışdığımız böyük izdiham qoysuna dayanıb imamətin həqiqi sahiblərini ardıcıllıqla təqdim edirdi. Buyururdu ki: "Ey insanlar, Peyğəmbərin özü imam və cəmiyyətin rəhbəri idi. Ondan sonra Əli ibn Əbi Talib əleyhissəlam imam oldu. Sonra Həsən əleyhissəlam, sonra Hüseyn əleyhissəlam, sonra Əli ibn Hüseyn əleyhissəlam, sonra Məhəmməd ibn Əli əleyhissəlam və sonra mən." O özünü imam kimi təqdim edirdi. Bu böyük cəsarət tələb edirdi, sadə söz değildi, ən böyük müxaliflik idi. İmam Sadiqə də İslam bənüməyyə dövründə bu işi görürdü. Bənə Abbas dövründə isə təqiyə və məxfilikdən istifadə etməyə başladı. Səbəb budur ki, bənə Abbas Əl-Əl-Əslam ailəsinin şüarlarını və fikirlərini söyləyirdilər. Zahirləri Əl-Əl-Əslam ailəsi, əməlləri isə bənüməyyə kimi idi. Bənüməyyənin hakimiyyət dövründə mübarizə o formadaydı. Daha uzun sürən bənə Abbas dövründə isə məxfi şəkil aldı. Bəli, Abbas Fürsətdən istifadə edib İmam Sadiq ilə İslamın hazırladığı inqilabı yolundan yayındıran azğın bir cərəyan idi. Bu inqilabların həmişəki təhlükəsidir. İnqilabın əsas meyarlarına uyğun olan düzgün xətt bəzən öz yerini haqq şüarlarını verən azğın və batil bir xəttə verir. Çox diqqətli olmaq lazımdır. O zaman insanlar diqqətlərini toplamadılar. Abbasilərin hakimətə gəlməyindən 20-30 il sonraya qədər Uçqar bölgələrin əhalisi elə bilirdilər ki, bu onların Əl-Ələ İslam ailəsi üçün apardıqları mübarizənin məhsuludur. Elə bilirdilər ki, Əl-Ələ İslam ailəsinin hökməti budur. Onların qəsbkər olduğundan xəbərsiz idilər. İmam Sadiq Əl-Ələ İslam bu dövrdə iki mərhələnə keçdi. 114-cü ildən Mənsurun xilafətinə qədərki dövr dincilik və sakitlik dövrüdür. Bu dövrdə Bənu Əməyyə və Bənu Abbas arasındakı ihtilaflara görə imamlar fəaliyyət imkanı qazandılar. İmam Baqirə ilə İslamın dövründə belə bir şey yox idi. O zaman bənəməyə qüdrətli idi və Əbdülməlikdən sonra ən böyük şəxsiyyətləri olan Hişam ibn Əbdülməlik hakimiyyətdə idi. Odur ki, İmam Baqirə ilə İslamın dövründə heç bir qarşıdurma yox idi və onun üçün belə bir imkan yaranmadı. İmam Sadiq ilə İslamın dövründə Abbasilərin dəvətinin yavaş-yavaş başlandığı, genişləndiyi və bütün İslam dünyasında Şiə dəvətinin zirvəyə çatdığı dövrdə isə bu imkan yarandı. Mənsur hakimiyyətə gələndə vəziyyət ağırlaşdı. İmam Sadiq əleyhissəlamın vəziyyəti İmam Baqir əleyhissəlamın dövründəki formaya qayıtdı. Repressiyalar başladı. İmam Sadiq əleyhissəlamı dəfələrlə Hirəyə, Rümeyləyə və digər yerlərə sürgün etmişlər. İmamı dəfələrlə yanına çağırmış Mənsur bir dəfə ona belə dedi: "Səni öldürməsəm Allah mənə öldürsün." Bir dəfə də Mədinənin hakiminə xəbər yolladı ki, Cəfər ibnə Məhəmməd əleyhissəlamın evini yandır. Mənsur İmam Sadiq əleyhissəlamla çox sərt rəftar edirdi və dəfələrlə onu təhdid etmişdi. İmam Sadiq el-İslamın Mənsurun qarşısında təzim göstərdiyini və özünü alçatdığını bildirən rəvayətlərin heç biri düzgün deyil. Mən bu rəvayətləri araşdırdım. Onların heç bir əsası yoxdur və əksəri Rəbi Hacibə çatır. Rəbi Hacib Mənsurun yaxınlarına olan fasiq bir insandır. Bəzi adamlar sadə övçəsinə onun şey olduğunu söyləmişdir. Rəbi'nin harası şey olmuşdur? Rəbi ibn Yunusun həyatını araşdıraçaxın gördüm ki, o doğulduğu evdən bir başbəni Abbasın sarayına gəlmish, onlara nöçərlik etmiş. Mənsurun vaxtında çəçəkçi başı vəzifəsində çalışmış və Abbasilərə böyük xidmətlər göstərmişdir. Rəbi olmasaydı, Mənsurdan sonra xilafət onun ailəsindən çıxacaqdı. O, Mənsurun adından saxta bir vasiyyətnamə hazırlayıb oğlu Mehdi'ni taxta çıxardı. Fəzli ibn Zəbi də onun oğludur. Bu ailə Abbasilərə sadiq ailələrdəndir. Əhləbeyt əleyhissəlamə heç bir hörməti keçməmişdir. Rəbi'nin qoşduğu rəvayətlər də saxtadır. O İmam Sadiq el-İslamın xəlifənin qarşısında özünü alçatdığını deyir ki, digərləri də öz bəzfələrini başa düşsünlər. Hər halda İmam Sadiq el-İslamla Mənsurun münasibəti çox pis olmuş və nəhayət 148-ci ildə birincinin şəhidliyi ilə nəticələnmişdir. İmam Sadiq el-İslamın həyatında bizim yanaşdığımız baxışla əlaqədar olan mühüm cəhətlər aşağıdakılardan ibarətdir. 1. İmamət məsələsinin təbliqi, 2. Şiə fikrinə uyğun din hücumlarının bəyan edilməsi eləcə də Şiəyə baxışına uyğun Quran təfsiri. Üçüncü isə məxfi siyasi ideoloji təşkilatın yaradılması. İmam Sadiq əl-Əslamın imamət dəvəti. İndi isə əsas mətləbə keçirik. Digər Şiə imamları kimi İmam Sadiq əl-Əslamın dəvətinin əsas hissəsini də imamət məsələsi təşkil etmişdir. Bu tarixi reallığının isbatı üçün ən tutarlı dəlil İmam Sadiqələ İslamın dilindən çox açıq aydın şəkildə imamət ittihasını nəql edən çoxlu rəvayətlərdir. Deyəcəm ki, İmam bu məsələni təbliğ edərkən özünü bir mübarizə mərhələsində görmüş. Birbaşa və açıq şəkildə dövrün hakimlərini inkar edib özünü xalqə vilayət və imamətin həqiqi sahibi kimi təqdim etmişdir. Prinsipçə bundan ötrə mübarizənin bütün qabaqçı mərhələləri uğurla həyata keçməli, böyük bir kütlədə ictimai və siyasi ayğlıq yaranmalı, hər yerdə potensial hazırlıq hiss olunmalı, böyük bir qrupda ideoloji şərtlər yaranmalı, çoxlar üçün haqq və ədalət hakimiyyətinin zəruriliyi sübut etməli və nihayet rəhbər son mübarizə üçün özünün qəti qərarını verməlidir. Bunlar həyata keçmədən müəyyən bir şəxsin adını cəmiyyətin haqlı rəhbəri və imamı kimi çəkmək tələsik və faydasız olar. Başqa bir mühüm məsələ budur ki, imam bəzən imamətini özü üçün isbat etməklə də kifayətdənmir. Öz adı ilə yanaşı qabaqcı imamların və sələflərinin adlarını da çəkir və Əhləbeyt hələ İslamın imamətinin ayrılmaz olduğunu ortaya qoyur. Şiə təfəkkürünün keçmişdəki bütün batil hakimləri rədd etdiyini, tağut saydığını nəzərə alsaq, bu əməl həmin dövrün şiələrinin mübarizəsinin keçmiş mübarizələrin davamı olmasına işarə də sayla bilər. İmam Sadiq əleyhissalam bu sözlə öz imamlığını qabaqcı imamların imamətinin zəruri nəticəsi sayır. Onu köksüz və əsasız haldan çıxarır, özünü etimadlı və şübhə edilməz xalqlarla böyük peyğəmbərə birləşdirir. İndi imamın dəvətinə dair bir neçə nümunəyə diqqət yetirin. Mənim bu barədə gördüyüm ən maraqlı rəvayət Əmir ibn Əbu Miqdamın rəvayətidir. Bu rəvayət heyrantəmis mənzərə təsvir edir. Zilhiccə ayının 9-u Ərefə günüdür. Ərefə gününə xass mərasimi yerinədirmək üçün Ərafa çölündə uzaq Xorasandan Aralıq dənizinin sahillərinə qədər bütün bölgələrin nümayəndələrindən ibarət böyük bir izdiham toplanmışdır. Burada yerində deyilmiş bir söz o zaman ən geniş rabitə şəbəkəsinin işini görə bilər. İmamın bu izdihama sözü vardır. Rəvayətçi deyir ki, imamın xalq arasında dayanıb bacardığı qədər uca səslə, hər yerdə bütün qulaqlarda, əks səda doğuracaq və eşidilənlər tərəfindən bütün İslam dünyasına yayılacaq fəryadla öz sözünü 3 dəfə təkrarladığını gördüm. Sonra üzünü başqa bir tərəfə çevirib həmin sözü 3 dəfə söylədi. Daha sonra isə üzünü başqa bir tərəfə çevirdi və yenə də həmin fəryad, həmin söz. Beləliklə imam sözünü 12 dəfə təkrarlatdı. Həmin söz bundan ibarət idi. Ey insanlar, Həqiqətən Allahın Rəsulu İmam idi. Ondan sonra Əli ibn Əbi Talib əleyhissəlam, sonra Həsən əleyhissəlam, sonra Hüseyn əleyhissəlam, sonra Əli ibn Hüseyn əleyhissəlam, sonra Məhəmməd ibn Əli əleyhissəlam imam oldu. İndi isə İmam Mənim. Başqa bir hədis Əbu Sabah Kənanidəndir. Burada İmam Sadiq əleyhissəlam özünü və digərləşiyə imamlarını belə vəsf edir. Allah bizə itaat etməyi insanlara vacib buyurmuşdur. Döyüşsüz əldə edilən qənimətlər və zalım hakimlərin haqsız topladığı malların idarəsi bizə aiddir. Zalim taqutlar bəzi mal dövləti özlərinə aid edərək haqqı çatanlara ondan məhrum edirdilər. Qəsb olunmuş bu mallar müsəlman döyüşçülərinin qələbəsi ilə məğlub zalımların əlindən alındıqda digər qənimətlər kimi bölünmür. İslam hakiminin səlahiyyətinə verilir və o bunlardan müsəlmanların xeyrinə istifadə edir. İmam bu rəvayətdə özünü həmin malların və həmçinin döyüşsüz əldə edilən qənimətlərin ixtiyar sahibi kimi təqdim etməklə İslam cəmiyyətinin hakimi olduğunu aydın şəkildə göstərir. Bütün bunlar onun ixtiyarına buraxılmalı və onun təyin etdiyi yerlərdə həçlənməlidir. Başqa bir hədisdə keçmiş imamların adlarını bir-bir sadalayır, onların imamlığına və fərmanlarına itaatətin vacib olmasına şahidət verir. Öz adına çatanda isə dayanır. İmamın dinləyiciləri yaxşı başa düşürlər ki, İmam Baqir əleyhissəlamdan el sonra elm və hakimiyyət irsi İmam Sadiq əleyhissəlama keçmişdir. O beləliklə həm özünün hakimət haqqını irəli sürür, həm də dəyərli babası olan Əli ibn Əbi Talib əleyhissəlama mənsubluğunu bəyan edir. Kafi kitabının həccət bölməsində, həmçinin Bihar əl-Ənvar kitabının 47-ci cildində imamət iddiasını və imamətə dəvəti birbaşa yaxud dolayısı ilə bildirdən belə hədislər çoxdur. Başqa bir dəqiq sənəd İmamın bütün İslam məmləkətində yaratdığı geniş təbliğat şəbəkəsindən xəbər verən, belə bir şəbəkəni tam təsdiqləyən faktlardır. Bu faktlar o qədər çox və əsaslıdır ki, açıq hədis olmasaydı da bu şəbəkənin mövcud olduğuna şübhə yaranmazdı. İmamların həyatını araşdıran şəxs özündən soruşur. Bənuməyyə dövrünün sonlarında müxtəlif bölgələrdə Şiə imamlarını təbliğ və xalqın onlara itaat və dəstəni təmin edən dəvətçilər olmadığı halda, onlarla Şiələr arasındakı ideoloji, təşkilatı və maliyyə əlaqələri necə izah oluna bilər? Necə olur ki, dünyanın hər bir tərəfindən Məddinəyə şəriət ödənciləri gəlir. Bu qədər dini məsələlər soruşulur. Hər yerdə Şiəliyə dəvət olunur. İslam məmləkətinin mühüm yerlərində Əl-Əl-İslam ailəsinə misilsiz sevgi və hörmət bəstənir. İmamın ətrafında Xorasanndan, Sistandan, Kufədən, Bəsrədən, Yəməndən və Misirdən çoxlu rəvayətçilər görünür. Bütün bunları hansı qüdrətli əl yaratmışdı? Bir-biri ilə əlaqədar olan bu amillərin təsadüfən yaxud öz-özünə yarandığını düşünmək olarmı? Əməviləcminin tribunalarından istisnasız olaraq hər yerdə aparılan bütün müxalif təbliğatı, hətta minbər və çıxışlarda Əli ibn Əbi Talib Əl-Əslamın ən pis İslam şəxsiyyəti kimi xatırlanmasına rəğmən, güclü bir təbliğat şəbəkəsi olmadan belə ucuqar və tanınmaz yellərdə Əl-Əl-Əslam ailəsinin sevilməsi mümkün idimi? İnsanlar yalnız görüşmək, sözlərindən bəhrələnmək, həmçinin sevgi və sədaqətlərini bildirmək üçün uzaq yollar qət edib Hicazı və Mədinəyə gələr. Şiə inancına görə siyasət və hakimiyyət kimi mühüm olan din elmini onlardan öyrənənlər. Bəzən dözümsüz şəkildə hərbi hərəkəti, rəvayətlərin diliylə desək, qiyamı başlamaqlarını istəyiblərmi? Əgər Şiələrin hazırlığı yalnız imamların elm və zahidliyinin isbati istiqamətində olmuşdursa, silahlı qiyam xahişinin nə mənası ola bilər? Sual oluna bilər ki, həqiqətən belə geniş və fəal təbliğat şəbəkəsi olmuşdursa, nə üçün tarixdə adı çəkilmir və barəsində açıq danışılmır? Qısa cavab budur ki, bu səssizliyin səbəbini ilk növbədə imamın tərəfdarlarının əsaslı və mütərəqqi bir prinsip olan təqiyyə ciddi əməl etmələrində axtarmaq lazımdır. Bu, kənar qüvvələrin imamın təşkilatına katılmasına mane olurdu. Həmçinin bu şiiə mübarizəsinin uğursuzluğu və hakimiyyətlə nəticələnməməsi də buna səbəb olmuşdur. Boğurşuzluğun özü də müəyyən amillərin nəticəsidir. Əgər Abbasilər də hakimiyyətə gəlməsəydilər, onların gizli fəaliyyət və təbliğatlarına dair acı və şirin xatirələri də sinələrində qalacaq. Heç kəs onlardan xəbər tutmayacaq və tarixdə qeyd olunmayacaqdı. Təqiyədən danışarkən deyə bilərsiniz ki, bu güclü bir hökumətin iş başında olduğu zamana aiddir. Şah dövründə biz də gizlənirdik və qorxudan bir söz demirdik. Xeyr, o zaman da təqiyə qorxudan deyildi. Təqiyə möminin qalxanıdır. Qalxandan isə döyüşdə istifadə olunur. Deməli təqiyə də döyüşə aiddir. O zaman da belə idi. Təqiyə edərək xəncəri düşmənin başından elə endirirdik ki, ona xəncəri görürdü, nə xəncəri tutan əli, nə xəncərin qalxmasını nə dəyməsini. Yalnız ağrısını hiss edirdi. Təqiyə budur. O zaman təqiyə edənlər belə ididilər. Onlar düşmənin gözündən uzaq, məxfi şəkildə gizli evlərdə çox diqqət və ehtiyatla bir elan hazırlayırdılar. Bu elan yayılanda isə rejim tamamilə rezil olurdu. Bu iş düşmənin başına endirilən xəncər zəbəsinə bənzirdi. Yəni təqiyə etməklə düşmənin görünən işlərdən xəbər tutmasına imkan vermirdik. Təqiyə qalxan idi, təqiyədən onun arxasında gizlənirdi. Təqiyənin mənası budur. İndi də həmin mənanı ifadə edir. Şiə fikrinə uyğun din hökmlərinin təbliqi. Bu da İmam Sadiqələ İslamın həyatında görünən aydın bir işdir. Bunu digər imamlardan daha fərqli, daha açıq və düzgün formada görmək olar belə ki, Şeyx iki Cəfəri fiqadlandırılmışdır. İmamın siyasi fəaliyyətini görməzdən gələnlərin hamısı İmam Sadiq elə İslamın öz dövrünün ən böyük elm və fiq mərkəzinə yaxud belə mərkəzlərdən birinə malik olmasında yekdil idilər. Bu arada İmamın həyatının əksər tədqiqatçılarına gizli qalan nüans onun siyasi və etirazçı mənasıdır. Biz indi bu haqqı danışacağıq. Öncə bilmək lazımdır ki, İslamda xilafət institutu bu baxımdan bütün üsul idarələrdən fərqlənir. Yalnız siyasi bir təşkilat yox. Siyasi dini rəhbərlikdir. İslam hakiminə xəlifə titulunun verilməsi onun yalnız siyasi rəhbər yox, həm də peyğəmbər canının olmasını göstərir. Peyğəmbər isə bir dinin banisi, əxlaq müəllimi və təbii ki, eyni zamanda siyasi hakim və rəhbərdir. Deməli, İslamda xəlifə siyasətdən əlavə həm də xalqın dini işlərini idarə edir və dini rəhbər sayılır. Bu qəti məsələ ilk İslam xəlifələrindən sonra hakimətə gələn dini məlumatları çox zəif olan Bəzən isə ümumiətlə olmayan hakimlərin bu boşluğu özlərinə bağlıdığını şəxsiyyətlər vasitəsilə doldurmaq, öz saraylarına muzdur fəqih, təfsirçi və hədisşünaslar gətirməklə din və siyasəti yenidən sintezləmə cəhdlərinə səbəb oldu. Hökumətdə şəriətə bağlı qüvvələrin çalışmasının başqa bir faydası bu idi ki, onlar zalım hakiminin istəyinə və fərmana uyğun olaraq din hökmlərini asanlıqla dəyişdirə, Allah hökmünü adi və ava insanlar tərəfindən ayrıd edilməyən ictihad pərdəsi altında padşahların xeyrinə tahrif edə bilirdilər. Ötən əsrlərin tədqiqatçı və tarixçiləri əksərən siyasi iradənin göründüyü saxta hədis və təfsirlərə dair dəhşətli nümunələr qeyd etmişlər. Hicrətin 1-ci əsrinin sonlarına qədər daha çox hədis və rəvayət formasında görülən bu iş yavaş-yavaş fətva formasına da düşmüşdü. Bənu Əmməyə hakimətinin sonlarında, Bəni Abbas hakimətinin əvvəllərində qiyas və istihsan kimi bidətçi üsullardan istifadə edib İslam hakimlərini əksərən hakim qüvvələrinin istəyinə uyğunlaşdıran çoxlu fəqihlər olmuşdur. Bu şəxs eyniylə Quran təfsirində də həyatı keçirdi. Təfsirçinin Quranı şəxsi fikrinə uyğun təfsir etməsi Allahın hökmünü asanlıqla dəyişib xalqı təfsirçinin, daha doğrusu, əksərən hakim qüvvələrin fikrinə inandıra bilərdi. Beləliklə, qədim İslam dövrlərindən fiq, hədis və təfsir sahələri iki ümumi cinaha bölündü. Biri qəsibgər hakimlərə bağlı olan, əksər hallarda həqiqəti hökumətlərə qurban verən və dəyərsiz sərvət qarşılığında Allahın hökmünü təhrif edən. Digəri isə heç bir məsləhəti düzgün ilahi hökmlərdən önə keçməyən buna görə də hər bir addımında hökmətlə və onun muzdur fəqihləri ilə üz-üzə gələn ortodoks və düzgün cinah. İkinci cinah o zamandan əksər hallarda məxfi və qeyri-rəsmi fəaliyyət göstərirdi. Deyilənlər əsasən aydın şəkildə başa düşmək olar ki, Cəfəri fiqi İmam Sadiq əl-Əslamın dövrünün rəsmi fəqihlərinin fiqi qarşısında yalnız bir fikir ayrılığı değildi, eyni zamanda iki etirazçı məzmunu da ehtiva edirdi. Bunların birincisi və daha mühümü hakim qüvvələrin dini məlumatsızlığının, xalqın düşüncə idarəsinə acizliyinin, yəni əslində xilafət məqamı üçün səlahiyyətsizliyinin isbatı, digəri isə rəsmi fəqihlərin öz xeyirlərini güdmələrindən, hakim qüvvələrin istəy və əmrlərinə tabe olmalarından doğan təhrif nümunələrini bəllətdətmək idi. İmam Sadiq əleyhissalam hakimiyyətə bağlı alimlərdən fərqli şəkildə elin mərkəzi yaratmaqla fiq İslam təlimləri və Quran təfsiri dərslərinə deməklə faktiki olaraq rejmə qaşı çıxırdı. Xilafətin bu dolayı mübarizənin rolundan xəbərdar olduğunu söyləmək olar. Mənsurun İmam Sadiq əl-İslamın elmi fəaliyyətlərinə qarşı sonsuz təzyiq və təhdidləri bu məlumatdan irəli gəlmişdir. Hicazın və İraqın məşhur fəqihlərini öz hakimətinin paytaxtına toplamaqda çox israrlı olması da həmin ehtiyacdan irəli gəlmişdir. İslama görə elimdən uzaq bir şəxsin xəlifə və hakim olmağa haqqı yoxdur. İmam Sadiq əleyhissalamın öz tərəftarları və yaxınları ilə müzakirə və dərslərində bu amildən istifadə etməsi aydın görünür. Yəni İmam özünün fiq və Quran dərslərində olan etiradçı məzmunu açıq şəkildə də söyləmişdir. O həzrətdən nəql olunan bir hədisdə buyurur ki: "Biz Allah tərəfindən itaatı vacib uyurulanarıq, halbuki siz el adamlara itaat göstərirsiniz ki, insanlar onların cahilliyinə görə Allah yanında üzürdə olmayacaqlar." Yəni yanlış rəhbərlərin cəhaləti səbəbindən yoldan çıxanlar, Allah yoluna yayılanlar, Allah yanında belə bir bəhanə gətirə bilməzlər ki, biz öz seçimimizlə yanlış olub getməmişik. Rəhbərlərimiz bizi bu yola sövq etmişlər. Belə rəhbərlərə itaat etməyin özü düzgün olmadığına görə, sonrakı yanlış işlərin günahını da götürə bilməz. İnqilabı İslam cəmiyyətində siyasi və inqilabı rəhbərliyin zəruri olaraq dini ideoloji rəhbərliklə eyniliyi İmam Sadiq əl-Əslamdan öncəki və sonrakı imamların təlimlərində də açıqca görünür. İmam Ali ibn Musa Riza alayhis salam, babası İmam Muhammed Baqir alayihis salamdan naql etdirə rivayətdə, imamlarda olan silahı keçmiş bən-i İsrail tayfaları arasında olan taqbuta bənzədir. Bizim silahımız bən-i İsrailin taqbutu kimidir. Taqbut kimdə olsaydı, növbəvət bir cəvayətə isə hökmət ona məxsus idi. Bizdə də silah kimdə olsa, rəhbər və başçı odur. Bu sözün çox dərin məfhumuna və simvolik formasına diqqət yetirin. Rəvayətçi soruşur ki, silahın elimsiz bir şəxsdə olması mümkündürmü? İmam cavab verir ki, xeyr. Yəni müsəlman ümmətinin inqilabı və siyasi rəhbərliyi silaha və elmə sahib olana məxsusdur. Deməli, İmam bir tərəfdən imamətin şərtini din elmi və Quranun düzgün dərkisi bilir və digər tərəfdən elin mərkəzi yaratmaqla, din elminə maraq göstərən çoxlu insanları ətrafına toplamaqla, fiq, hədis və təfsir elmlərinin ümumi vəziyyətindən, xilafətə bağlı alim, hədisşünas və təfsirçilərdən fərqli şəkildə din öyrətməklə əməli olaraq öz dinşünaslığını, xilafətin isə bütün muzdur və adlı sanı alimləri ilə birgə dinşünas olmadığını isbatlayır. Bununla davamlı, güclü və sakit hücuma keçib mübarizəsinə yeni istiqamət bəxş edir. Qeyd etdiyim kimi, hakimiyyətdən öncə özləri illərlə Əl-Ərəsləm -Əl övladlarının apardığı mübarizələrdə iştirak edən, Əl-Əl-Əsləm ailəsinin tərəflər və ardıcıllarının kənarında yaşayan və onların bir çox sirrlərinə vaqif olan iç Abbası hökmədarları bu hədis və təfsir dərslərinin siyasi əhəmiyyətini öz əməvi sələflərindən yaxşı anlayırdılar. Bəcə ilə buna görə Mənsur Abbası İmam Sadiqə Əl-Əslamla məcəlli çəkişmələr əsnasında uzun müddət ona xalqla ünsiyyəti, onlara din öyrətməyi, xalqa da onun yanına getgəl etməyi və bir şey soruşmağı qadağan etdi. Məşhur Şii şəxsiyyətlərindən olan Mufəssəl İbn Ömərin dediyinə görə, evlilik, təlaq və digər bu cümlə məsələlər qarşıya çıxanda insanlar o həzrətin cavabını asanlıqla əldə edə bilmirdilər. Məxfi siyasi ideoloji təşkilat İmam Sadiq əleyhissalam, İmam Səccad əleyhissalam və İmam Baqir əleyhissalamın, xüsusən də sonuncunun həyatının son illərində aparılan geniş fəaliyyətinin köməyi ilə bütün İslam dünyasında ideoloji inqilabı, prinsipal, fədakâr və təhlükəyə hazır olan bir qrup mömin və müsəlman yetişdi. Bunlar adi adamlar değildilər. Demək istəmirəm ki, bunlar xüsusi təbəqələrdən olmuşlar. Xeyr Elə tacir, qul və bu kimi insanlar add edilər, amma mənəfi baxımından əsla adi insanlara bənzəmirdilər. Həyatlarının məqsəd və məktəblərinə həssət etmişdilər. Belə insanlardan hər yerdə vardı. Maraqlı burasıdır ki, İmam Sadiq elə İslamın dostları hər yerdə vardı, yalnız Mədinədə değildilər. Kufədə Mədinədən çox idi. Hətta Şamın özündə də var idi. Bunlar İmam Sadiq elə İslamın möhtəşəm şəbəkəsini təşkil edirdilər. Əl-Əl-Əslam təşkilatı, Şiə təşkilatı bunlardan ibarət idi. Bunlar İmam Sadiq el-İslam'ın həyatının naməlum hissələrindəndir. Mən bunun üzərində təkidlə dayanıram ki, İmam Sadiq el-İslam tərəfindən bütün İslam dünyasında böyük bir şəbəkə və əməllibahlı başlı bir partiya idarə olunurdu. Bu bir üstün cəhət idi. Bu şəbəkə İslam əmirlikətinin bir çox uçqa yerlərində, xüsusən də İraqın ərəblər yaşayən hissəsində və Xorasan'da üzərinə imamət məsələsinə dair gözə çarpan və səmərəli fəaliyyətlər götürmüşdü. Lakin bu məsələnin yalnız bir üzü və kiçik hissəsidir. İmam Sadiq əl-Əslamın və həmçinin digər imamların siyasi həyatında məxfi təşkilat amili onların macəra dolu həyatlarının ən mühüm, ən qızğın və eyni zamanda ən məşğul və tanınmaz hissələrindəndir. Qeyd etdiyim kimi, belə bir təşkilatın olmasını isbat etmək üçün açıq-açıq sənəd gözləmək olmaz. İmamlardan yaxud onların yaxın ətraflarından birindən Şii məzsəbinin siyasi ideoloji təşkilatına dair açıq-etraf gözləmək düzgün deyil. Bu deyiləsi bir şey deyildi. Normal gözlənti budur ki, düşmən İmamın gizli təşkilatının olduğunu anlayıb, onun özündən yaxud yaxınlarından birindən bu vaxtda soruşanda da belə bir şeyi tamamilə inkar etsin, bunu bir bədcümanlıq və ya iftira adlandırsın. Məxfi işin xisləti belədir. Təbii ki, imamların tarixini tədqiq edənlərdən də yetərli əsas və dəlil olmadan belə bir təşkilatın varlığını qəbul etmələrini gözləmək olmaz. Faktları, məlumatları, zahirən sadə görünən hadisələrin adi tamaşaçının diqqətini cəlb etməyən, diqqətlə baxanda isə çoxlu gizli məsələlərdən xəbər verən məğzini araşdırmaq lazımdır. İmamların 250 illik bütün həyatına bu baxışla nəzər salsaq, onların başçılıq etdiyi belə gizli təşkilatın olduğuna təxminən əmin olarıq.